Mirzə Ələkbər Məşədi Zeynalabdin oğlu Tahirzadə 30 May 1862-ci ildə Şamaxı şəhərində anadan olmuşdu. İlk təhsilini 1870-ci ildə Mollaxanada almış, sonra isə 1874-cü ildə Bakı Quberniya Məclisinin Şamaxıdakı Ruhani Məktəbində Marifpərvər Şair Seyid Əzim Şirvani Yeni Sulu Məktəbində oxumuşdu. İlk şeirlərini Mollaxanada və Seyid Əzim Şirvani Məktəbində təhsil aldığı zaman qələmə almış Sədi Şirazinin yaradıcılığından tərcümələr etmişdi. Atasının baqqal dükanında ticarətə yox, şeirə meyl etdiyi üçün cəzalanır. Məşədi Zeynalabdin Ələkbərin daim qoynunda gəzdirdiyi şeir dəftərçəsini cırır. Atasından da inadkar olan Ələkbər fürsət düşən kimi bir gün Xorasana gedən karvanla şəhərdən çıxır, lakin Məşədi Zeynalabdin xəbər tutaraq oxunu geri qaytara bilir. Bu hadisə Şamaxıda geniş əksədə doğurur və Ələkbər məşhurlaşır. 1884-cü ildə ziyarət adı ilə səyahətə çıxmış Səbzvar, Nişapur, Səmərqənd, Buxara, Xorasan, Məşhəd, Həmədan və başqa yerlərdə olmuşdu. Xorasanda tüğyan edən vəba onun Şamaxıya qayıtmasına səbəb olur. Az sonra Kərbəlaya səfər edir. 1887-ci ildə qohumlarından olan Bülurnisi ilə ailə həyatı qurmuş, bu izdivacdan 8 qızı və 1 oğlu Məmməd Səlim doğulur. 1901-ci ildə Abbas Səhhət təhsilini bitirərək Şamaxıya dönür və tezliklə onların arasında əbədi dostluq telləri yaranır. Mirzə Ələkbər Sabirin Abbas Səhhət, Ağəli Bəy Nasif və Məhəmməd Tərraqla əbədi dostluğu onun bir şair kimi yetişməsində mühüm rol oynayır. Müasirlərinin ehtiramla Mizanişöra adlandırdıqları Ağəli Bəy Nasif Mirzə Ələkbər Sabirin ilk tənqidçilərindən olmuşdu. Mənbələrin verdiyi məlumata görə, Nasihin hər hansı bir əsər haqqındakı fikri rəyi öz obyektivliyi ilə seçilir və rəğbətlə qarşılanırdı. 1902-ci il yanvarın 31-dəki Şamaxı zəlzələsi zamanı Mirzə Ələkbər Sabirin də evi dağılır. O nənki öz ailəsinə başsız qalmış qonum qonşuya qohum-əqrəbaya da himayəçi olur, kimsəsiz insanlara əlindən gələn köməyi göstərir. 1903-cü il iyunun 27-sində Şərqi Rus qəzetinin 37-ci sayında Ələkbər Tahirov imzası ilə Şükürlilaki Aftabi Süfən misrası ilə başlayan mənzuməsi çap olunur. Şərqi Rus qəzetinin nəşri ilə bağlı bu mənzum Təbrik Mirzə Ələkbər Sabirin ilk mətbu əsəridir. 1906-cı ildə Həyat qəzetində möhtəmil imzası ilə bir məclisdə 12 kişinin söhbəti şeiri çap olunmuşdu. 1906-cı ildən 1911-ci illərə qədər Molla Nəsrəddin jurnalında müxtəlif mövzulu əsərləri fərqli imzalarla dərc olunur. İlk dəfə Molla Nəsrəddin jurnalında Millət necə tarac olur olsun, nə işim var? Satirası imzasız çap olunmuşdu. Həmin satiradan əvvəl Cəlil Məmmədquluzadəni niyə məni döyürsünüz? Adlı bir felyetonu verilmişdi. 1907-ci ildə sabun bişirib satmaqdan imtina edərək müəllimliyə başlayır. 1908-ci il aprel 11-də Bakı Quberniya Ruhani İdarəsində imtihan verir və həmin il mayın 7-sində Tiflisə gedib Qafqaz Şeyxülislam İdarəsinin verdiyi şəhadətnaməni alır. Beləliklə, rəsmi şəkildə müəllimlik hüququ qazanır. 1908-ci ilin sentyabrında Ümid Məktəbini açır. Ümid Məktəbinin açılmasında Mirzə Ələkbər Sabirə yaxın dostları və cəmiyyət içərisində xüsusi nüfuz sahibi olan Əbdülxalıq Əfəndi yaxından köməkliyə edirlər. Mirzə Ələkbər Sabir yeni açdığı məktəbi müəllim Hacıbala Zamanovla birgə idarə edirdi. Zamanının tanınmış mütəfəkkirlərindən olan Haşım bəy Vəzirov 1909-cu il iyul ayında Şamaxıda qalarkən Ümid Məktəbində də olmuş, məktəbin fəaliyyətindən məmnun olmuşdu. 1909-cu ilin yayında Ümid Məktəbi bağlanır və şair 1910-cu ilin əvvəllərində Bakıya işləməyə gəlir. Balaxanada fars dilli və şəriət müəllimi kimi çalışır. Eyni zamanda mətbədə korrektor vəzifəsində çalışır. 1910-cu ilin yayından Bakıda çıxan Günəş Həqiqət qəzetlərinin redaksiyasında işləyir. 1910-cu ildə qara ciyər xəstəliyinə tutulur və Şamaxıya qayıdır. 1911-ci ilin may ayında müalicə üçün Tiflisə gedir. Cəlil Məmmədquluzadə və Həmidə xanım şairi evlərində saxlayır, ona sonsuz diqqət və qayğı göstərirlər. 1911-ci ilin may ayında həkimlər cərrahiyyə əməliyyatının vacibliyini bildirsələr də, Mirzə Ələkbər Sabir buna razılıq vermir və Şamaxıya dönür. 1911-ci il 14-cü sayında Molla Nəsrəddin jurnalı şairə yardım etmək üçün oxucularına müraciət dərc etdirir. 1911-ci il 8 iyulda təkrar Bakıya gələn şair cərrahi müdaxiləyə razılıq versə də, həkimlər artıq vəziyyətin ağırlığını nəzərə alaraq gec olduğunu bildirirlər. Mirzə Ələkbər Sabir Şamaxıya qayıdı. 1911-ci il iyulun 12-sində Şamaxıda vəfat edir, 7 günbəz qəbristanlığında dəfn olunur. Məsləkdaşı, yaxın dostu Abbas Səhhət 19 iyul 1911-ci il tarixində Məlumat qəzetinin 16-cı sayında qara xəbər məqaləsi ilə çıxış edir.
Mirzə Ələkbər Sabir hələ Tiflisdə müalicə olunarkən Abbas Səhhətə yazmış olduğu məktubunda böyük bir inamla bildirirdi ki, ölürsəm qəm etmərəm. Çünki bilirəm, siz mənim asarımı təb etdirərsiniz. Həqiqətən də Abbas Səhhət nə qədər çətin olsa da, əziz dostunun bu vəsiyyətinə 1912-ci ildə əməl etdi. Pop-up-namə adlı kitab işıq üzü gördü. Mübaliğəsiz demək olar ki, Sabir ömrünü vətənin, millətin rifahı, azadlığı, inkişafı yolunda məşələ çevirdi və hələ sağlığında ikən ümumxalq məhəbbəti qazanaraq onun qəlbində özünə əbədi yuva qurdu. Əlbəttə, Sabirin heç bir tərəfə təşəkkürə ehtiyacı yox idi. Əli Abbas Müznibin dediyi kimi, Sabirə iki heykəl hop-hop namədin nəşri idi. Azərbaycanda qələm sahiblərindən ilk dəfə olaraq Mirzə Ələkbər Sabirə heykəl qoyulmuşdu. 1920-ci ildə Sovet hakimiyyətinin ilk günlərində gipsən, 1922-ci ildə isə Yakov Kelifs adlı heykəltıraşın betondan tökdüyü heykəl Nəriman Nərmanovun təşəbbüsü ilə Bakıda qoyulmuş. Sonralar həmin heykəl qoyulduğu bağdan götürülmüş heykəltıraş Cəlal Qaryağdı 1958-ci ildə Tunç Granit və 1962-ci illərdə Mirzə Ələkbər Sabirin monumental heykəllərini yaratmışdı. Bugün şairin doğma vətəni Şamaxıda, onun adını daşıyan qəsəbədə, ölkəmizin müxtəlif köşələrində dahi şairin möhtəşəm heykəlləri ucalmaqdadır. Videonun daha çox kütləyə çatması üçün kanalımıza abunə olub, videonu bəyənib və paylaşmağı unutmayın.